Fahişəlik. Bu əxlaqsız sənət lap qədimlərdən qalıb. Hindlilərdə, Babildə, Ermənilərdə, Eskimoslarda və digər xalqların tarixi yazılarında fahişəlik qürurla vurğulanırdı. O dövrlərdə bu xalqlar xüsusi məbədlərdə əxlaqsız qadınları saxlayırdılar. Həmin qadınlar ölkəyə gələn səyahətçilərlə yatırdı. Bu adət həmin ölkədəki qonaqpərvərliyin göstəricisi idi. Misirdə fahişəlik ən müqəddəs peşələrdən biri olub. Hətta Misir Firona, Kleopsun ehramı onun qızının fahişəlikdən qazandığı pullarla tikir. Fironun qızı ehrama qoyulan hər daşa görə quldarlarla bir dəfə yatırmış. Yahudilərdə istənilən ata aldığı borc əvəzinə öz qızını bir müddətlik başqa kişilərə sata bilərdi. Qədimdən gələn bu ənənələr yalnız Musa Peyğəmbərin vaxtında qadağan olundu. Yer ləkə və sirkabla dolmasın deyə qızlarını satma. BMT-nin bugünkü hesabatına görə isə dünyada 9 milyon qadın fahişədir. Abbas bir axşam iclasda dedi. Uşaqlar, A artıq bir neçə dəfə hücuma keçib. Burada gizli heç nə qalmasın deyə deyirəm. Mən özüm də daxil olmaqla 5-6 nəfər bir neçə dəfə hücum eləmişik. İndi isə bu işi biraz genişləndirmək lazımdır. Boş-boş məsləhətlərlə, giz-giz tərbiyəvi verilişlərlə, həftədə bir dəfə məhciddə, kilisədə xütbələrlə dünyanı xilas eləmək olmaz. Biz onları onların silahı ilə öldürməliyik. Cəmiyyətin birinci ən böyük problemi ailədir. Aslan sizə bu haqda danışmaq istəyir. Aslan əlindəki kağızı qırağa qoyub sözə keçdi. Xahiş edirəm ki, kimin ailəsində hər şey yaxşıdırsa əlini qaldırsın. Ya da ki, kim ailədə hər kəsin xoşbəxt olduğunu bilirsə əlini qaldırsın. Mən elə bilirdim ki, heç kim xoşbəxt ailədə yaşamır. Bilirsiniz niyə? Çünki xoşbəxt ailə qalmayıb. Xoşbəxt ailələr indi ancaq diş pastası reklamlarında olur. Əslində isə hər şey yazınacaqlıdır. Statistikaya görə Azərbaycan kişilərinin 70% arvadına xəyanət edir. Dünyadan isə heç danışmağa dəyməz. Bəs niyə belə olur? Niyə ailələr dağılır? Əgər iki nəfər bir-birini sevib evlənirsə, niyə ortaya xəyanət çıxır? Niyə kişi öz halal arvadı ilə olmaqdansa, gedib pul verib başqa qadınlarla əlaqədə olur? Çox adi bir məntiqlə izah edəcəm. Əgər bu xəstəlikdirsə, deməli bunun səbəbləri var. Qayıdırıq kişilərin cavanlıq illərinə. Hər cavan oğlan çox qəribə bir adətənə olan bazlığa getməlidir. Bu, onu kişi edir, bu, onun artıq bölmüş sayılması deməkdir. Hər bir gənc bu yoldan keçməlidir. Bu keftdir ki, bundan yaxşı nə ola bilər? 40-ca maraqla qadın sənə olur. Heç evlənmək də lazım deyil. Amma burada sürük bir məntiq var. Oğlanın cinsi əlaqəsi kişilik, qızın cinsi əlaqəsi isə əxlaqsız sayılır. Niyə bu belədir? Niyə biz bir dəfə də olsun başqaları ilə olmuş qızdan evlənmək istəməliyik? Amma oğlan istəyir 1000 dəfə olsun, yenə adı təmiz qalır. Çünki kişidir. Belə dörd gözümüz aydın kişidir. Əgər qadınların əxlaqsızlığına görə onlara fahişə deyirlərsə, bizim gözümüzdə fahişə ilə yatan da fahişədir. Necə oğlan, eləcə də qız. Biz evlənəndə qarşımızdakı qızın necə təmiz olmasını istəyiriksə, qız da bizdən həmin şey istəyir. Amma bu adətlərə görə səfihlikdir. Kişi gərək arvadından qabaq bakir yəliyini qossun. Çox heyf ki, bizim xalqda kişilik düşməni yox, fahişəni altına yıxmaqla ölçülür. Əslində, cəmiyyətin bütün bəlaları buradan başlayır. Bir dəfə bazlığa gedən oğlan sözsüz ki, bunu ikinci dəfə istəyir. Sonra üçüncü dəfə, qısa vaxtda bu vərdişə çevrilir. Artıq oğlan bir fahişənin deyil, hər dəfə fərqli fahişələrin yanına gedir. Bir dəfə uzun boy, bir dəfə sarışın, bir dəfə qara, bir dəfə kök, bir dəfə cavan, bir dəfə yaşlı. Bu evlənəcəyi günə qədər davam edir. Evləndiyi gün isə deyir, daha qutardı. Subaylığım sonra satdı. Belə yerdə biz deyirik zırt, bazıq siqaret kimidir. İllərlə yatağından min cür qız kəsən oğlan, necə birdən-birə
bircə qızlı ömrünün axırına kimi seksual həyatını davam etdirə biləcək. Bəlkə birinci ay yox, bəlkə birinci il yox, amma bir gün, bir cındır günün birində deyəcək ki, mənim hanımım kökdür. Görəsən, arıqla yatsam necə olar? Və çoxdankı vərdiş yenidən başlayacaq. Ər artıq dostlarını evə qonaq çağırmayacaq. Onlarla ya saunaya, ya hansısa iyrənc bir kafeyə gedib, bir-iki zibil sədə aparacaq. Onların hər birinin evində həyat yoldaşları, uşaqları var. Amma kişilər dərdən istirahat eləməlidirlər axı. Çox qəribədir ki, bu istirahatdan qadınlar eləyə bilməz. Onların başlarını kəsərlər. Amma kişi kişidir də. Onun üzündə, üzərində hologram var. Xüsusi bir ştamp var. Diqqət, bu kişidir. Ona hər şey olar. Evdə tapılmayan ata uşaqlardan uzaqlaşır. Ərini tapa bilməyən analar mənəvi məhv olurlar. Onlar qocallıqlarını hiss edirlər. Hər gün güzgüdə yeni qırış axtarırlar. Hər gün artan kilolarına baxırlar. Onlar qocadır. Onlar eybəcərdir. Onlar yazıqdır. Beləliklə, ailədə daxili bir kompleks yaranır. Ümitsizlik, özgəli, ikiyüzlülük. Ata öz dostları ilə, ana öz rəfiqələri ilə, uşaqlar da televizor ilə. Cəmiyyətin birliyi deyilə ailədən başlayır. Bizdə xalqı birləşdirməkdən, milləti birləşdirməkdən danışırlar. Elə millətçi axmaqlara demək lazımdır ki, ay kişi, heç ailəndə birlik var ki, xalqı birləşdirirsən. Soruşmaq istəyirəm sizdən, uşaqlar. Sizdə ailəvi şam yeməyi hər axşam saat neçədə olur? Toy və yaslardan başqa qohumlar nə vaxt bir araya gəlir? Nə üçün evinizdə məscidlərdə olur? Niyə ümumi bir yerə yığılmır? Evdə gizlənəsi kim ola bilər ki? Ayda neçə dəfə ailəvi gəzintiyə çıxırsınız? Bəs əvvəllər valideynləriniz sevgili olanda gündə çıxıb gəzdikləri yerlərə indi niyə belə gəz-gəz edirlər? Niyə görə axşam televizor və qəzetlər ailəvi söhbətlərdən daha maraqlı olur? Görürsünüz nə qədər ailə depressiyaları var? Heç hiss etmirsiniz ki, hər il Novruz bayramı, yeni il daha maraqsız keçir. Hər il qar yağanda buna daha həvəssiz baxırsınız. Elə bir hər şeyin mənası itib. Hər bir şey solub, insanlar bozlaşıb, tündləşib, avtomatlaşıb, robotlaşıb. Əvvəllər dənizə getmək maraqlı idi. İndi bezdiricidir. Əvvəllər meşəyə getmək maraqlı idi, indi isə adi gəlir. Əvvəllər adi toyuq qızardanda da süfrədə daha dadlı görünürdü. İndi isə elə bil ki, köhnə ağ-qara filmin içinə düşmüşük. Bəlkə bu Allahın cəzasıdır, hə? Bəlkə bu Allahın cəzasıdır. Bəlkə o artıq əvvəlki kimi bizi yoxsullaşdırmaqla, xəstələndirməklə yox, sadəcə hər şeyə qarşı həvəssiz etməklə cəzalandırır. Bəlkə Allah süfrədəki yeməyi yox, elə birbaşa iştahımızı əlimizdən alır. Niyə biz bütün dinlərdə açıq aydın qadağan olunan fahişəliyə qarşı heç nə edə bilirik? Niyə dövlət cəmiyyətin özəyini çürüdən depressiyalara səbəb olan fahişəliyə qarşı heç nə etmir? Dövlət deyir bu cinayətdir, Allah deyir bu günahdır, insanlar deyir bu pisdir. Amma heç kəs heç nə etmir. Bəlkə biz başlayaq. Allah ayçısı da göndərdi, amma bu insanlara xeyri olmadı. Biz eləzi bilərik ki, ya gözümüz çıxmalıdır, ya işığımız sönməlidir ki, baxmamalı olduğumuza baxmayaq. İndi əxlaqsızlığın, fahişəxanaların, eş işlətin qarşısını almaq üçün bunu ya oğlanlara qadağan etməliyik, ya da ki fahişələrə. İndi host ancaq bu yöndə gücünü birləşdirməlidir. Biz bunun qarşısını almalıyıq, gələcək üçün. Evdə qalan bədbəxt analar, yazıq bədbəxt uşaqlar, özləri ilə bacara bilməyən bədbəxt kişilər üçün. Şeytanın yolunu kəsməliyik. Ailələrin xoşbəxtliyi üçün, qadınların qiymətinin, hörmətinin artması üçün, kişilərin artıq nəfsi kənara atıb başları ilə düşünmələri üçün. Ən nəhayət, ailələrin sağlamlığı üzərində arzuladığımız sağlam cəmiyyəti qurmağımız üçün, A üçün. Onun qoyduğu yol üçün, onun bizi burada birləşdirdiyi üçün, onun arzusu olduğu üçün.
Polislər fahişələrdən faiz alıb, onları azad buraxırlar. Əgər dövlət məni qorumursa, mən dövləti qoruyacağım. Prinsip budur. Sabahdan böyük təmizləməyə başlayırıq. İştirak eləmək istəyənlər qoşula bilər. Biz avtomobillərdə fahişələri tutub, pul ilə alacaq. Sonra onları göy evimizə gətirilmiş kimi şəhərdən uzaq bir yerə sürəcəyik. Tutaq ki, dərinə gül yoluna. Orada gecə heç kəs olmur, ancaq zavodlardır. Orada da digər bir maşınla 5 nəfər öz adamımız gözləyəcək, yarımca saata bu gözəlçiləri o kibar döyürük. Onlara mərhəmət etmək lazım deyil. Sonra xüsusi hazırlamış dəmir möhürlə yanaqlarına A hərfini qızdırıb basırıq. Bu onların üzündə ömürlüyü qalacaq, üst faysılıq nişanı olacaq. Daha fahişələr gecələr min oyundan çıxıb, səhərlər adam arasında rahat gezə bilməyəcəklər. Hamı onların üzündəki anı görüb, əxlaqsızlığından xəbər tutacaq. Biz sabahdan başlayırıq. Uşaqlardan biri soruşdu, bəs nə üçün A hərfi? Əvvəllər latın dilində pozğun qadın sözü bu hərf ilə başlayırdı. Hətta orta əsrlərdə zina etmiş qadınlara A hərfini boyunlarından asmağı məcbur edirdilər. Bununla o qadınlar cəmaat içində utanır və təmiz kişiləri aldadıb onlarla evlənə bilmirdilər. Abbas da dedi, hə, Azad düz deyir, amma bu təkcə onunla bağlı deyil. Bunu A deyil, bəlkə də o bununla artıq hücuma keçdiyini bildirmək istəyir. Bəlkə bu onun imzasıdır. Adil qışqırdı. 100% bu onun imzasıdır. Mən dünyanın köynəyində, çevrənin içində A hərfinin olduğunu gördüm. Aslan dedi, çevrənin içində A, bu ki, alfa və omeqanın birliyi deməkdir. Bu rəms sonsuzluq və bütövlük rəmsidir. Deyilənə görə Həzrət İsa bu rəms də bilmirdi. Bir dəqiqəlik içəridə sükut yarandı. Mən ürəyimdə fikirləşdim ki, bəlkə İsa qayıdıb, amma bu fikir ani olaraq necə gəldisə elə də getdi. Hər halda İsa hara gəlsə də Azərbaycana gəlməz. Məni gülmək tutdu. Amma mən də sabah axşam bu prosesdə iştirak eləmək istəyirdim. Fahişələrə ölüm lazımdır, nəinki döyülmək. Onlar cəmiyyətin bədənindəki xərçəng şişi kimi idilər. Hər yerdən çıxa bilər və insanı məhv edə bilərdi. O səni öldürməmiş, sən onu öldür. Biz sonun əvvəliyi, bizim tərbiyəmiz bizə qarşı qoyuldu. Bizim arzularımız bizə düşmən edildi. Bizim azadlığımız bizim zənzirlərimizə çevrildi. Bizim adımız qorxu ilə çəkilib nifrətlə unudulacaq. Biz özümüzdən sonra heç nə qoymayacaq. Biz tikməyə yox, sökməyə gəldik. Bizə bağışlanma yoxdur. Deməli, biz azadıq. Qəşəng oğlan, deyəsən bu gecə eylənmək istəyirsən. Mən necəyəm? Xoşuna gəlirəm? Pis deyilsən. 150 bəs eləyər. Hələ artıqlaması ilə. Hara gedirik? Mənim evim var. İndi boşdur. Otur maşına. Biz çölün ortasında gözləyirdik. 10 dəqiqəyə araz maşından gəldi. Arxa qapını açıb fahişəni yerə tulladı. Biz onun yanına çatdıq. Fahişəyə heç nə deməyə ehtiyac yox idi. O özü bilirdi ki, nəyə görə onu döyəcəklər. Azad bir cümlə dedi. Cındır, sənə görə neçə ailə dağılıb, hə? Neçə qıza xəyanət olunub? Bax, o qədər də dişin bu günü sınacaq. Uşaqlar ona vururdular, mən vura bilmirdim. Ürəyim gəlmirdi bəlkə. Bilirdim ki, zibildi, fahişədi, amma əlim gəlmirdi. Uşaqlar isə bütün acıqlarını ondan çıxırdılar. O vaxta kimi başqa maşında adil qız gətirmişdi. Onu da maşından yıxıb vurmaq istəyəndə o qaçdı. Mən onun saxsından yapışıb yerə çırpdım. İlk dəfə idi ki, fahişəyə əlim dəyirdi. Mən indi başa düşdüm ki, bu doğrudan da insan deyil. O, nəslimi söyməyə başladı. Mən də təpiyi ağzının üstündən ilişdirdim. Onu öskürək tutdu. Nəfəsindən spirt və nikotin iyi gəlirdi. Yarı çılpaq bədəninə zərbələr indirirdi. Uşaqlar onu da əhatə etmişdilər. Mən o biri fahişəyə yaxınlaşdım. Onun sağ yanağında qırmızı yanıqla ay yazılmışdı. O bizə baxırdı. Amma qara kapışında olduğumuzdan üzümüzü seçə bilməzdi.
Biz onlara dərs verildi. Onlar bir də çətin bu işlə məşğul olsunlar. Amma bizim dayanmaq fikrimiz yox idi. Böyük təmizləmə başlamışdı və anın planları həyata keçirildi. Həmin gecə biz səhərə kimi 7 fahişəni möhürlədik. Kimsə deyə bilər ki, onlar da insandı. Nə olsun ki, fahişədilər. Onların da öz istəri, öz arzuları var. Bəlkə də içdə yaxşı insanlar. Bu adamlara demək lazımdır ki, onda türmələrdəki manyakları da azadlığa bıraxın da, onlar da insandır. Arzuları, hissləri var. Bizim üçün zaman donub. Biz günahlarınızın cəzasıyıq. Bizi cinayətkar adlandıracaqsınız. Amma biz sadəcə özümüzü axtarırıq. Sizi insanlar adlandırdıq. Amma siz sadəcə insancılığınızı güclədirsiniz. Həmin həftə bu işi biraz da peşəkarlaşdırdıq. Artıq avtomobili fahişəxanadan biraz uzaqda saxlayırdıq ki, heç kəs maşının nömrəsini görə bilməsin. Çalışırdıq ki, bir gecədə mühürləyəcəyimiz fahişələrinin hamısı eyni yerdən olsun. Əgər bir gecədə bir neçə peytona getsəydi, onda xəbər tez yayılardı. Amma təsiri az olardı. Bu dəfə biz bir avtomobildə 4 qız gətirirdik. Deyirdik ki, evdə ad günüdür. Dostlarımızın yanına aparırıq. Avtomobilin nömrəsinin üzərinə isə xüsusi zərli məhlul dökmüşdü. Adi gözdə heç nə görünmürdü. Amma nömrələrin yanına ultrafiolet rəngli kiçik lampalar qoymuşdu. O lampa yananda zərlər parıldayır və nömrədəki rəqəmləri seçmək olmurdu. Bu çox effektli üsul idi. Lampa o qədər kiçik idi ki, polislər onu nömrənin qırağında görə bilmirdilər. İşığı yandırmaq üçün düymə isə sükanın yanında yerləşirdi. Görəndə ki, polis gəlir, tez o işığı söndürürdük. Polisin heç xəbəri də olmurdu ki, bizdə belə bir şey var. Əsas olur ki, fahişələr maşının nömrəsini görməsinlər. Bundan başqa, Abbas xüsusi bir məhlul vermişdi. Bu məhlul kiçik iğnələrin ucuna sürtülürdü. Kimə batsaydı, həmin adam 10 dəqiqəlik tərəfənə bilmirdi. Fahişələrin üzünü yandıranda biz bundan istifadə edirdik. Onların iniltisi bütün aləmi bürüyürdü. Yanmış insan ətinin iyi qədər, iyrənc, bəlkə heç bir şey ola bilməzdi. Amma mənə bu ləzzət edirdi. Onca gün içində biz bəlkə 100-dən çox fahişəni evimizə günə salıb cəzalandırmışdıq. Onları bu sifətlə heç bir kişi götürməzdi. Bakının ən məşhur qəzetləri bu xəbərləri yazırdı. Bakıda gözlənilməz bir ekstremizm. Fahişə ovuna çıxan kimlərdir? Görəsən, onlar hansı xarici təşkilat tərəfindən yönləndirilirlər? Bu, skinheadlərdir, yoxsa radikal islamçılar? Bu, vəhabilərdir, yoxsa MTN agentləri? Kütləvi zorlama müxalifətçilər tərəfindən edilir, yoxsa dövlətin gizli planıdır? Bizim haqqımızda isə heç nə yox idi. Çünki biz çox kiçik qrup idi. Heç kəs düşünə bilməzdi ki, 60 nəfər gənc bunu edə bilər. Həftənin sonu üçün qəzetlərin birində fahişəli statistikası göstərilirdi. Son həftə ərzində fahişələrin sayı 40% azalmışdı. Bu, inanılmaz göstərici idi. Fahişələr tanımadıqları adamlarla getməkdən qorxurdular. Bəzi qəzetlər və televiziyada ayrı-ayrı şəxslər bu hadisəni rəğbətlə qarşılayırdılar. Yeni həftə başlayanda isə cəmiyyət artıq bunu tamamilə müsbət bir hadisə kimi qiymətləndirdi. Qəzetlərdə millətin namusu oyandı. Əxlaqsızlara ölüm, mənim arvadım fahişə imiş ki, üzündə mühür var kimi müxtəlif məqalələr dərc olundu. Biz artıq qızları maşınlara mindirmir, elə onların pritonlarındaca, öz yataqlarındaca bircə dəfə iynəni batırıb onları keyləndən sonra bıçağımızı çıxarıb, üz gözünü cırıq-cırıq edirdi. Səsləri də çıxmadığına görə hər şey çox sakit keçirdi. Bundan sonra biz özümüz qəsdən onların eybəcər hala düşmüş bədənlərinin şəklini və ya videosunu çəkib mətbuat orqanlarına anonim bağlamada göndərirdi. Onlar da ölürsə insasıya üçün. Bu xəbər tezliklə bütün ölkəyə yayılırdı. Şəkillər bütün qəzetlərdə çıxırdı. Videolar saytlara yerləşdirilirdi. A hərfi nə olur müxtəlif cürə yazırdılar. Bəziləri deyirdi ki, bu İslam terrorçularıdır. Ay isə Allahu Akbar,
kəlməsinin qısa rəmzidir. Onlar bu fahişələri qurban etdirlər. Bəziləri yazırdı ki, A, antikrist deməkdir. Bu şeytan pərəstlərin işidir. Bəziləri bunu masonlarla bağlayırdı. Bəziləri feminist qadınların planı kimi qələmə verirdi. Çünki feminist qadınlar da həmişə fahişəliyə, qadının kişidən aşağı bir varlıq kimi alınıb satıla bilməsinə qarşı idilər. Amma Azərbaycanda heç feministlərin bildiyi də yox idi. Ən maraqlısı isə o idi ki, bizim bu işimizdən 10 gün sonra A fahişələrə qarşı təmizləməni qadağan etdi. Çox qəribə idi. Hər şeyin yaxşı getdiyi bir vaxtda biz yavaş-yavaş dünyanı dəyişirdik. Amma A qəti olaraq bu işi unutmağımızı və tamam başqa bir işə keçməyimizi tələb etdi. Mən Adildən soruşanda ki, bəs niyə belə oldu? Adil dedi, Anar, bircə həftə gözlə özün görəcəksən. Sonra mənə Aysildən gələn növbəti məktubu verdi.